biz əminik və hesab edirik ki, Natiq Cəfərin heç bir günahı yoxdur. O, iki maddə ilə günahlandırırlar, amma bunlar da qondarma bir maddələrdir. Natiq Cəfərinin bir daha qeyd etmək istəyirəm ki, bu maddələrlə günahlandırılması və həbs olunması tamamilə absurddur. Və bugün yəni elə bir fakt yoxdur ki, o faktlara uyğun olaraq Natiq Cəfərini bu maddələr, məhz bu maddələrlə günahlandırsınlar. Yəni bugünkü məhkəmədən biz heç nə gözləmirik, yəni ədalət gözləmirik. Hesab edirik ki, bizim vəkillərin vəsadətləri qəbul olunmayacaq bu ehtimal və bundan sonraki məhkəmə proseslərini görəcəyik. Dünənlərdə iki realçı haqqında həbs qərarı çıxarıldı, 700 qədər verildi. Ümumiyyətlə, son zamanlar baş verəndə nəyin göstəricisidir? Son zamanlar baş verənlər iki prosesin göstəricisidir. Birinci proses ondan ibarətdir ki, Respublika Alternativ Təşkilatı böyüyür, ona rəğbət cəmiyyətdə daha da artır və hakimiyyət anlayır ki, bunun qarşısını bugün almaq lazımdır. İkinci səbəb də ondan ibarətdir ki, bildiyiniz kimi, ayın 26-da sentyabrda referendum keçiriləcək və biz də bu prosesdə iştirak etmək üçün, yəni referenduma çağırılan dəyişikliklərə yox demək üçün, bunun əleyhinə kampaniya aparmaq üçün ilkin qeydiyyatdan keçmişik, yəni təşəbbüs qrupu yaratmışıq, Respublikaçı Alternativ adlı bir təşəbbüs qrupu. Yeri gəlmişkən, Natiq Cəfərli və dünən həbs olunan uşaqlardan birisi Toğrul İsmail bu təşəbbüs qrupunun salahiyyətli nümayəndələrindən birisidir və demək olar ki, salahiyyətli nümayəndə kimi də həbs olunublar və səbəb də ondan ibarətdir ki, hakimiyyət bizim bu prosesdə iştirakimizi istəmir və həbslərlə referenduma yox demək üçün təbliğat kampaniyasına bizi buraxmaq istəmir. Realın bundan sonraki addımları nə olacaq, nə addım atacaqsınız? Biz yolumuza davam edirik, yəni bundan əvvəl hansı addımlar atırdıqsa, yolumuz nədən ibarət idisə, bu yolumuzu davam edirik. İlk növbədə bildiyiniz kimi parçalaşma sürəcindədir real. Yəni yaxın perspektivdə biz qurultayımızı keçirib parça olacaq və onda da düşünürəm ki, biz daha əzmli və daha təşkilatlanmış şəkildə siyasi fəaliyyətimizi davam etdirəcəyik, mübarizəmizi davam etdirəcəyik. Çox sağ olun, təşəkkür edirəm. Digər vəkillər də onun müdafiəsinə qoşulacaq. Aqil Laycovu tanıyırsınız da siz. Bu gün əri verdiyimiz apellyasiya şikayətinə baxıldı. Biz müdafiə tərəfi o işin tamamilə qurma olması barədə öz dəlillərimizi məhkəmənin diqqətinə çatdırdıq, amma təəssüflər olsun ki, möcüzə baş vermədi və qərar qüvvədə saxlanıldı. Biz başqa bir qərar da gözləmirdik, çünki Natiqin tutulması, yəni onun o surətlə tutulması ona dəlalət eləyirdi ki, onu yaxın zamanlarda çətin buraxırlar. Biz bu Avropa Məhkəməsinə şikayət verəcəyik. Amma ittihamlarla bağlı bir daha deməli bildirmək istəyirəm ki, 192.1-ci maddə həm dekriminalizasiya olunubdu və ondan da başqa cinayət məsuliyyətinə cəlb etmə müddəti keçibdi. 308.2-ci maddə isə sadəcə olaraq ittihamı ağır etmək üçün və Natiqi həbs etmək üçün onun böyrünə qoşulmuşdu. 2014-cü ildən gedən istintaqla 2014-cü ilin yayından Natiq Cəfəri 15 dəfə ağır cinayətlərə dair istintaq idarəsinə çağırılıbdır. Zəruri sənədləri istintaq orqanlarına təqdim edibdir və ondan sonra onun ölkədən çıxma məhdudiyyəti də götürülübdür. O dəfələrlə xaricə gedib qayıdıbdır. Yəni onun ölkədən gedib qayıtmamaq imkanı kifayət qədər olmuşdur. Həbsin istər hüquqi əsasları, istər digər əsaslar heç biri mövcud deyil. Ona görə bütün bunların hamısı Avropa Məhkəməsində şikayətdə öz əksini tapacaqdır. Suallarınız varsa buyurun. Alternativ imkan tədbirləri haqqında yerdir. Alternativ imkan tədbirlərindən bağlı hakimin özünün səlahiyyəti var ki, həbs qəti imkan tədbiri seçən zaman, yəni Konstitusiya Məhkəməsi ona şərh də verir. Həbs qəti imkan tədbiri uzadılan və yaxud da seçilən zaman hakim görsə ki, belə alternativ imkanlar var və onu seçə bilərdi. Biz hesab edirik ki, bununla bağlı birbaşa Avropa Məhkəməsinə müraciət eləyəcəyik. Çünki bu fundamental işdir. Struktur və sistem baxımından Rəsul Cəfərova qarşı verilən ittihamlardır və həbsi
zəruri edən heç bir kriteriya mövcud deyil. Güya prokurorluğun müstəntiqinin açıqlamasına görə güya onun hal şahidlərinə və yaxud da şahidlərə təsir etmək imkanı var, hansı ki şahid yoxdur işin içində. O belə bir yerlər orada deyim də deyildi. Qaranlıq otaqda olmayan bir şey axtarırlar. Yəni bugünkü gündə bizim vuruşduğumuz məsələ də ondan ibarətdir. Digər tərəfdən hesab edirəm ki belə düşüncə sahiblərinin həbs olunması birinci növbədə ölkənin belə deyim iqtisadiyyat və sosial inkişafını təşviqat proqramı ilə üstə düşmür. Ona görə ki, ən azından bir sosial islahat və ya da iqtisadi islahat təşəbbüs qrupu olması üçün düşünən beyin lazımdır. Düşünən beyni isə ora salmaqla istənilən halda ölkə və ictimaiyyət itirir və ona görə də bu tip insanların orada saxlanılması birinci növbədə ölkə üçün, sonra ictimaiyyət üçün və bizim üçün də yəni xoşa gələn hal deyil. Və biz Cavad bəylə də məsləhətləşib, eyni zamanda Natiq bəylə də məsləhətləşib, qısa müddətdə qərar alan zaman dıqdan sonra Avropa Məhkəməsinə müraciət edəcək. İşkəncə faktları var mı? İşkəncə faktı yoxdur. Ümumiyyətlə işkəncə faktı, yəni o idarə və ümumiyyətlə demək olar ki, məcbur etmə. Xeyr, heç bir məcbur etmə olmayıbdır və prokurorluq orqanlarında yaydığı o məlumat Natiq Cəfərov Natiq Cəfərovun adından verilən ifadə o da həqiqətə əks etdirmir. Yəni bunu da biz aydınlaşdırdıq. Ki Natiq Cəfərov bildirib ki İlqar Məmmədovun köməyi ilə filan belə bir ifadələr mövcud olmayıb. Elə bir ifadə mövcud deyildir. Bəli, Natiq Cəfərov bildirdi ki o elə bir ifadə verməyibdi. İndi bununla da bağlı bu prokurorluğun o açıqlaması da təqsirsizlik prezumpsiyasının pozulmasıdır. Biz onunla da bağlı Avropa İnsan Hüquqları Məhkəməsinə şikayətimizdə ayrıca bənd kimi onu da qeyd eləyəcəyik.